Ramazanla bak diye bir gün parayı. Yani bir salamat yeri yoktu ki özümüzde burada bu nesel müdaxil eləməyə yer olsun. Buranı çekebilirik. Zırhlı biz yuxarı, bu da qabağ tərəfə qabarıb. Çox pis vəziyyətdədir. Həfsədən bərpa da gəlib, ona görə deyir ki, mən bunun hansı tərəfini bərpa edeyim, yəni qeyri-mümkündür. Qabağdan qış gəlir, biz istəmirik ki, biz də uçub təpəmizə düşsün. Çox az-nazarlı vəziyyətdəyik. Kanalımıza müraciət edən Aksu rayon Kavva kənd sakini Şamil Hacıyev bildirir ki, 2019-cu ildə zəlzələ nəticəsində evləri uçulub. Bununla bağlı aidiyyatı orqanlara məlumat versə də, evə baxış zamanı müdaxilə olunduğu bildirilərək evin yenidən tikilə bilməyəcəyi qeyd edilib. Vətəndaş əlavə edir ki, evə müdaxilə olunmadığı ilə bağlı ekspert rəyi alaraq quruma təqdim ediblər və onlara evin bərpa edilə biləcəyi deyilib. Lakin evə baxış zamanı qalan hissələrin də uçulma ehtimalı olduğu bildirilərək yenidən tikilməli olduğu qeyd edilib. Vətəndaş qeyd edir ki, hazırda əlaçsızlıqdan həmin evdə yaşayır. Körpə uşaqdır, təzələrdə qiçindən şinə atmışıq. Yəni, mənim durumum o vəziyyətdə deyil, acınacaqlı vəziyyətdə deyil. Yəni, özüm ikinci qrup əlil, heç yandan gəlirim yox. Bir anamın pensiyasına baxıram. Yəni, yaşayış tərsimiz çox aşağıdır. 2019-cu ilin fevral ayının 5-də zəlzələ nəticəsində bizim evimizin nəticəsi yanı bu yer. Vəziyyətdən uçub çıxdı. Yəni, fövqəladənin bir neçə dəfə işçiləri gəlib buradan yoxlama işləri aparıblar. Hətta bizim evimizin müdaxilə olaraq yazıblar ki, müdaxilə olunur. Yəni, sizin gördüyünüz şəkildə bu evə heç bir müdaxilə. Yəni, ekspertə qədər gətizdirib yoxlaşdırmışam ki, yəni, bu evdə heç bir müdaxilə yoxdur. Yəni, onun rəyinə qədər var məndə. Göstərə bilərəm, sənədli sübutdur. Yəni, cənab prezident bir dəfə pul ayırd elədi, düşmədi ora. Bizim evimiz dedilər ki, gələn partiya. İkinci dəfə cənab prezidentimiz pul ayırd eləyib. Yəni, heç bir səs sura yoxdur, amma kəndimizdə hal-hazırda tikinti davam eləyir. Gəlib, yəni, evlərin tikintisinin qərarı gəlib, tikinti davam eləyir. Amma bizim evimizdə heç bir, yəni, tikinti nə tikiləcək deyən yoxdur, nə bir şey. Yəni, qalmışıq bir vəziyyətdə. Özüm ikinci qrup əliləm, övladımın içində yəni şim var, çox vəziyyətdəyik, ağır vəziyyətdə yaşayırıq, anam yaşlı qadın, pis vəziyyətdəyik. Bu da bizim evimizin içi, yəni hər dəqiqə uça bilər, bizim evimizə müdaxilə yazmışdılar, yəni müdaxilə yazıb göndəriblər ki, yəni bu evə müdaxilə olunub. Baxın, görün bu evdə nəsə müdaxilə olan bir şey varsa, mən heç hökumətdən heç evdə istəməyə ehtiyacım yoxdur, canım çıxar bir evdə yaşayaraq. Amma kənddə elə evlər var ki, onu nə yolla tikiblər, onu mən deyə bilmərəm. Sadəcə mən haqqımı bu dövlətdən, cənab prezidentdən istəyirəm ki, yəni mənim imkanım yoxdur. Mən çox acınacaqlı vəziyyətdəyəm. Anam yaşlı, övladımın içində şişim var. Mən xəstə uşaqdır. Pis vəziyyətdə gələk uça düşə təpəmizə, ondan sonra mən elə gəlir ki, gəlib bizə yardım edirlər. Bax, bu bizim evimizin içidir. Yəni, görürsünüz, divar qopub aşır yol tərəfə. Yəni, çox pis vəziyyətdədir. Bu, burası belə. Sonra gəl buradan da, yəni belə. Ev partlayıb buradan. Partlayıb buradan. Yəni, bundan artıq bilmirəm, dayı. Nə ola bilər? Yəni, bizim evimizə təmir yazıblar. Təmir də gəldi bir neçə dəfə. Dedi ki, mən bu evin hansı bir hissəsini təmir edeyim. Yəni, təmir eləmədilər, çıxdılar, getdilər. Bərpa da ki, tikintiyə də ki, yəni, qalmışıq. Çaydaşından olduğuna qalmışıq. Divarın qalınlığı 80 santıdır. Bunun nəyi bərpa olunacaq, yəni, bilmirəm. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, ona evinin tikilməsi üçün yardım edilməsini xahiş edir. Mənim artıq dərəcədə sizdən xahişim budur ki, bizə bir köməkliyi göstərəsiniz. Səsimizi cənab prezidentə çatdırasınız ki, bizə bir köməkliyi eləsin. Bizim evimiz tikilsin. Biz də bir dua eləyərək, nə bilim, biz də firavan yaşayaq.